Salam, dəyərli Hüseyin TV izləyiciləri, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Aldığımız məlumata görə rejim keçib hiləliyə bilirsiniz ki, artıq bizi qondarma ittihamlarla Interpola veriblər və Interpola verdikləri üçün başlayıblar ki, blogerləri oğurlayıb digər bir dövlətə aparıb, oradan Interpol vasitəsilə Azərbaycana gətirsinlər. Buradan üzümü tutub Interpola bəyan edirəm. Eləcə də bütün Azərbaycan xalqına bəyan edirəm ki, əgər mənim başımdan bir tük əskik olarsa, yəni məni oğrayıb digər bir dövlətə verərlərsə, bilin ki, bunu İlham Əliyev edib. Mənim heç bir, belə deyək də, Ukraynadır, Rusiyadır, Türkiyədir, Çexiyadır, Macaristandır, digər dövlətlərdir, Moldoviyadır. Bu dövlətlərə, Xorvatiyadır, Bosniya-Hersegovinadır, bu dövlətlərə getmək fikrim yoxdur. Heç bir dövlətdə istirahat eləmək fikrim yoxdur. Əgər mənim başımdan bir tükəskiyə olarsa, buradan da bəyannaməmi qoyuram ki, Interpol bilsin ki, bunu Əliyev rejimi eləyib. Mən Almaniyadan oğurlayıb, başqa dövlətə aparıb. Bəli, mənim Almaniyadan çıxmaq fikrim yoxdur. Mən Almaniyadayam. Mə İlham Əliyev. O qulaqlarımı aç eşit gidən ki, mən Almaniyadayam və Almaniyanı da tərk eləmək fikrim yoxdur. Bunda da israrlıyam və qətidir mənim fikrim. Ona görə də o çirkin hilələrindən, əməllərindən əl çəkinən ki, insanlar öz mübarizələrini aparsınlar, öz azad sözlərini desinlər. Amma sənin kimi xainlər heç vaxt icazə vermirlər ki, insanlar öz təmiz, saf mübarizələrini aparsınlar. Bu yolda hamımıza uğurlar, əziz azərbaycanlılar. Bu çətin yoldur, amma şərəfli yoldur. Biz öz azadlığımıza nail olacağıq.